COVID-19 əleyhinə peyvəndlər tez hazırlandığı üçün təhlükəlidir. Henry Ford Səhiyyə Sisteminin tibbi rəhbəri Dennis Cunningham bildirir ki, peyvəndin təhlükəsizliyi məsələsində heç nə əsirgəməyiblər. Sadəcə bu dəfə peyvəndin tərkibi tez tapılıb. 20-ci əsrdə peyvəndin kəşfi uzun zaman alırdısa, indi elmi tərəqqi ilə zamanı daraltmaq mümkündür. Peyvəndin qısa müddətdə hazır olma səbəbləri var. Koronavirus ailəsinin oxşar virusları üzərində illərin araşdırması. Peyvəndin sürətli istehsal yollarının tapılması. Peyvənd hazırlayan müəssisələrə maliyyə yatırımları. Araşdırma mərkəzlərinin mobilizə olması və səylərini birləşdirməsi. COVID-19 əleyhinə peyvəndlər 3 mərhələdən keçiblər. Kəşf edilmə, ilkin sınaqlar adətən heyvanlar üzərində, inkişaf etdirilmə. Bu mərhələ özü də 3 periyoddan ibarətdir. Peyvəndlər bu mərhələləri tamamladıqdan sonra kütləvi istifadəyə verilirlər. Peyvəndlərin təhlükəsizliyi ilə bağlı iddialar mifdir.